Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugünkü test izahımız termodinamikanın əsasları başlığından termodinamikada işin testləri olacaqdır. Birinci sualdan başlayaq. Təzyiq 60 kilopaskal olan ideal qazın həcmi izobar genişlənmə zamanı 0,9-dan 2 kub metrə qədər artmışdır. Qazın gördüyü işi hesablayın. Verilənləri qeyd edək. Təzyiq bizə veribdir 60 kilopaskaldır. Birinci həcm, yəni V1 0,9 kub metr, V2 isə 2 kub metrdir və qazın gördüyü iş, yəni aşdırıq sualdır. İndi baxın, burada verilən fiziki kəmiyyətlərə görə bizim belə bir düsturumuz var. Aşdırıq bərabərdir P delta V'dir. Nəyə görə bunu belə yazırım? Çünki deyir ki, izobar genişlənmə. İzobar deməkdir ki, təzyiqin dəyişmir. Amma həcm dəyişdiyinə görə buna delta yazırım. Bir deltanın da açılışı sondan başlanğıca çıxılmaqdır. Yəni delta V'nin də yerinə yazacağam. V2 çıxılsın V1. İndi verilənləri yerinə qoyuram. Təzyiqi 60 kilo şəklində yazıram. Çünki cavablara fikir ver, hamısı kilo ilə yazılıbdır. Buna görə bunu çevirməyə ehtiyac yoxdur. İkinci həcm 2-dir. Birinci həcm 0,9-dur. Bu da eləyəcək 60 vurulsun 1,1. Cavab gələcəkdir 66 kilojoule və sualımızın cavabı 1-də B variantıdır. İkinci sualda izobarik prosesdə 4 mol bir atomlu ideal qazın temperaturu 150 Kelvin artanda qazın gördüyü işi hesablayın. Deməli, maddə miqdarımızı bizə verdi 4 mol. Temperaturu fikir versəniz necə dedi? 150 Kelvin artırdıqda, yəni sənin buradakı temperaturun dəyişməyi 150 Kelvinə qədər gəlib artıb, yüksəlib. Yəni delta ilə yazılacaq, çünki dəyişmə olubdur. Qeyri-universal qaz sabiti 8-dir və qazın gördüyü işdə sualdır. İndi isə bu verilən fiziki kəmiyyətlərə ortaq olan düsturumuz bizim aşdırıq bərabərdir nu r delta t-dən ibarətdir. Maddə miqdarımız 4, universal qaz sabiti 8, temperaturu dəyişməsini də 150 verib bizə. 4-ü 150-yə vuranda bu eləyəcəkdir 600. İndi də 8-i də buradan 600-ə vuranda bu da gəldi elədi 4800 joule. Cavablar kilojoulla verildiyi üçün bu 4,8 kilojoule olacaq. Çünki 1 kilo 1000 deməkdir. Və üçüncü sual. İzobar prosesdə 2 mol bir atomlu ideal qazın temperaturu 50 Kelvin artdıqda qazın gördüyü işi hesablar. Bu eyni ilə ikinci yazdığımız sualla eynidir. Maddə miqdarımız 2, temperaturun dəyişməsi 150, qazın gördüyü işini hesablayın. İkinci sualın izahına daha ətraflı baxa bilərsiniz. Düstur olaraq nu r delta t-ni götürürük. Maddə miqdarı 2, universal qaz sabiti 8, temperaturun da dəyişməyi 50-dir. 2-ni 50-yə vurduqda bu 100 elədi. 100-ü də 8-ə vuranda bu da elədi 800 joule və yaxud da kilojoule verilərsə 0,8 kilojoule olaraq 3B variantına gedir. Dördüncü sualda təzyiq 50 kilopaskal ideal qazın həcmi izobar genişlənmə zamanı 1,5-dən 2,8 kub metrə qədər artır. Qazın gördüyü işi hesablar. Təzyiq verilibdir 50 kilopaskal. Birinci həcm 1,5 kub metr, ikinci həcm 2,8 kub metr və qazın gördüyü iş, yəni aşdırıq soruşulur bizdən. Buradan fikir versəniz izobar deyil. İzobar odur ki, təzyiqin dəyişmir. Onun üçün də buna uyğun düstur. Aşdırıq bərabərdir P delta V şəklini yazacağım. Bax, təzyiq dəyişmirsə buna delta yaza bilmərəm. Amma həcmlər fərqli olduğu üçün onun üçün buna delta yazacağım. Bir deltanın da açılışı olacaqdır belə. Son həcm çıxılsın başlanğıc həcm. Deməli, təzyiq 50 kilodur. Həcm, ikinci həcm 2,8, birinci həcm isə 1,5-dir. Buradan sadələşdirək. Deməli, buradan 3, 1,3. 50-ni 1,3-ə vurduqda bu da eləyəcəkdir 65 kilojoule. Dediyim kimi, burada təzyiq kilodadır. Cavablar da kilo olduğu üçün bunu açmıram və 4-cü sual A variantına gedir. 5-ci suala baxaq. İzobar genişlənmə zamanı ideal qazın gördüyü işi hesablayın. Deməli, izobar deyirsə, təzyiq sabitdir, yəni P konstantdır. Yəni təzyiq düsturda mütləq olmalıdır. Hansı hərf ki sabitdir, o həmişə düsturda olur. Genişlənmə sözü isə temperaturun, həcmin dəyişməyi deməkdir. Bizim bunlara uyğun da düsturumuz
P delta V şəklində olacaqdır. Genişləmə, yəni həcm artırda, yəni dəyişir. Ona görə bunun ayağına delta atılacaqdır. Amma təzyiq dəyişmir və gedilən buna düstur 5-də A variantına uyğun gələcəkdir. 6-cı sual. İdeal qazın izobar genişlənməsi zamanı xarici qüvvələrin qaz üzərində gördüyü iş. Deməli, bax, burada genişlənmə həcmin artmağı deməkdir. Əgər həcm artırsa, o zaman qazın gördüyü iş müsbət olacaqdır. Yəni, belə götürək. Bax, həcm artırsa, belə götürək. Həcm artanda qazın gördüyü iş müsbətdir. Amma xarici qüvvələrin işi isə mənfi olacaqdır. İndi bizdən xarici qüvvələrin işini soruşdursa, deməli, buradakı cavab biz mənfini götürəcək. Baxır, indi hansı şərt necə dedi? İzobar sözünün mənası təzyiqin dəyişməz olmağı deməkdir. Yəni təzyiq P konstant olacaqdır. Genişlənmə isə həcmin artmağı deməkdir. Yəni həcm dəyişir və bizim bunlara uyğun düstur A bərabər P delta V-dir. Bax, bu A xarici qüvvənin işidir. Bu həmişə həcmdən əks olur. Amma qazın gördüyü iş A ştrixi sorursaydı, bu müsbət olacaqdır. Bu isə qazın gördüyü işdə həmişə həcmlə düz asılıdır. Həcm artarsa cavab burada müsbətlə düstur götürülür. Amma xarici qüvvənin işi, istəyirsən ayağına xarici yazaq. Xarici qüvvənin işi isə həcmdən tərsdir. Həcm artanda bu mənfi olur. Buna görə buradakı cavabımız 6-da C variantına gedir. 7-ci sualda izobarik prosesdir. İzobarik prosesdə təzyiq dəyişməyəcəkdir. Yəni düsturun içində mütləq təzyiq olmalıdır. Sonra isə deyir ki, qazın gördüyü şansı ifadə təyin olunur. Deməli, işin düsturu A bərabərdir PV-dən ibarətdir. İndi bax, burada təzyiq sabitdirsə, deməli, həcm dəyişməlidir. Ona görə buranın da yerinə delta V qoyacam. İşin düsturu PV-dir. Yazıram. Daxili enerjinin düsturu 2-də 3 PV-dir. İstilik miqdarının da düsturu 2-də 5-dir. Həmişə işin önündə elə sadəcə bir vahid şəklində olur düsturlar PV. Yəni, bax, bunun buradakı 2-də 3-ü, ikisi, 2-də 5-i falan bunların heç biri olmur. Vəssalam. Buradakı cavabımız da A variantına gedir. Çünki bu deltanın açılışı son həcm, çıxılsın başlanğıc həcm deməkdir. 8-ci sual. Silək. Hansı prosesdə xarici qüvvələr ideal qaz üzərində müsbət iş görəcəkdir? Deməli, xarici qüvvələrin müsbət iş görməsi üçün bu A-nın böyük olmalıdır 0. Onda qazın gördüyü iş isə mənfi olmalıdır. Bu nə zaman baş verir? Həcm azaldıqda. Həcm azalarsa, o zaman burada xarici qüvvələrin işi müsbət olacaq. Həcmin azalmağı nə deməkdir? Sıxılma deməkdir. Sıxılma. Belə götürək. Bax, birbaşa burdan izoxor olan cavablarımı silirəm. Nə üçün? Çünki izoxor proses V-nin konstant, işlərin isə 0 olmağı deməkdir. Ona görə bu cavabları biz götürə bilmərik. İndi cavab harda sıxılma varsa, artıq o sıxılmaya uyğun olan cavabı götürə bilərəm. Görəndə ki, sıxılma sözünü də vermir bizə, onda mən həcmi temperatur ilə əlaqələndirəm. Həcm temperatur ilə düz mütənasib asılıdır. Bax, bu qısa düsturumuza əsasən həcm azalırsa temperatur azalır. Temperaturun da azalmağı onun soyumağı deməkdir. Soyuma cavabı da burada 8-də D variantıdır. 9-da qaz xarici qüvvələr üzərində mənfi iş görür. İndi isə bunu buradan elə üzərindən yazacağam. Bax, qaz əgərləri mənfi iş görürsə, bu A-dır da, yəni A işidir. Bunun mənfi iş görməyi o zaman xarici qüvvələrin mənfi iş görməyi qazın müsbət iş görməyi deməkdir. Qaz da müsbət iş görürsə, bu həcmin artmağı deməkdir. Həcmin artmağı onun genişlənməyi deməkdir. İndi buradan birbaşa izoxor olan cavabları silirəm. Çünki izoxorda işlər sıfırdır. Həcm dəyişməyəndə həm qazın gördüyü iş, həm xarici qüvvələrin işləri sıfıra gedəcəkdir. Bilirsiniz, bunu nə kimi anlaya bilərsiniz? Bax, bir dənə belə bir silindrik qab götürəm. Bir də qabın bu hissəsi porşendir. Buranın bir deyək ki, bir nöqtəsi, burada deyək 2 nöqtəsidir. Bax, bu qabın içində burada qazın gördüyü iş var. Həmin o qazın gördüyü işə biz A ştrix deyirik. Çöldəki işimiz isə xarici qüvvələrin işidir. Bu da A ilə yazırım. Bax, əgərlərin bu qabın yeri genişlənirsə, bura genişlənəndə onda bu qırmızı birinci olan hissə qapaq atılacaq bu hissə. Bu daxildə iş görülür. Həmin o daxildə görülən iş bizim qazın gördüyü işdir. Yəni A ştrixdir.
Aştırığımız bizim burada artdığından çöldəki iş, xarici güvən işi azalmış olacaqdır. Yəni həcm artarsa, genişlənərsə, həmişə bax bu qazın gördüyü iş, daxildəki iş həcmlə düz mütənasib asılıdır. İndi bu silindrik qabı belə çəkirəm. Buradan da bunu bir portion qoyduq, belə qoyaq. Bir də burdan qoyduq. 2, 1 qoyduq. Ya da bunların sırasını dəyişirəm, 1, 2 belə eləyirəm. 1, 2. Çöldə görülən iş xarici güvən işidir. Ayağına yazıram xarici güvən işi. İçəridə görülən iş isə aşdırıqdır, qazın gördüyü işdir. İndi çöldəki iş o qədər güclüdür ki, bu porşenin başından vurur, salır onu içəri. Onda görsən bu həcmin yeri azalır. Həcm azalır, o zaman daxilində görülən iş var ya, bax bu aşdırıq. O zaman aşdırıq işimiz bizim mənfiyə düşür, azalır. Amma çöldəki iş daha güclüdür ki, o porşeni salıb içəriyə doğru. Buna görə xarici qüvvənin işi artmış olur, müsbət olacaqdır. Yəqin ki, izah sizə aydındır. İndi bax buradan biz 9-cu sualımıza necə dedi? Qaz xarici qüvvələr üzərində mənfi iş görəcəkdir. Əgərlərim qaz xarici qüvvələr üzərində mənfi iş görsə, bax, qaz sözü öndə gəlsə, bu aşdırıq deməkdir. Aşdırığı mənfidirsə, onda xarici qüvvənin işi müsbət olacaqdır. Aşdırığı mənfidirsə, bu həcmin azalmağı deməkdir. Həcm azalırsa, bu onun sıxılmağı deməkdir. Görsən ki, sıxılma sözü yoxdur. Həcm temperaturla düz mütənasib asılıdır. Onda temperatur da azalacaqdır. Temperaturun da azalmağı onun soyuması deməkdir. Biz onda buradan C variantını götürəcəyik ki, 9 C variant. Amma izoxor olan cavabları heç götürə bilmərik dediyimiz kimi, çünki orada işlər 0 olacaqdır. 10-cu sualda 1 mol ideal qazı izobar olaraq 1 Kelvin qızdırılan zaman qazın gördüyü iş hansı ifadələr təyin olunur? Bax, 1 mol ideal qaz bu maddə miqdarımız deməkdir. Maddə miqdarın 1 moldan ibarətdir. 1 Kelvin qızdırılan, bu isə temperaturun artmağı 1 Kelvin deməkdir. Deyir, qazın gördüyü işlər hansı fiziki əməd bərabər olacaqdır? Bizim bunlara uyğun düsturumuz aştırıq bərabərdir. Nu air delta T-dən ibarətdir. Deməli, aştırıq verilibdir. Nu var, delta T var, yerdə qalır hansı fiziki əməd air. Air isə universal qaz sabiti olaraq 10-cu sual A variantı. 11-də hansı prosesdə qaz müsbət iş görəcəkdir? Qazın müsbət iş görməsi üçün, yəni aştırığın böyük olmağı üçün həcmin artmalıdır. Həcm artarsa bu genişlənmə olacaqdır. Genişlənmə sözünü verməyəndə onda həcmlə temperatura baxacaqsan. Həcmlə temperatur düz mütənasib asılı olmaqdan temperaturun da artmağı onun qızmağı deməkdir. Ya genişlənmə cavabını götürəcəm, ya qızmanı. Amma izoxor prosesləri götürə bilmərəm. Çünki bu proseslərdə işlər sıfırdır. İşin sıfır olmağı bizə demir ki, bizə deyir işin müsbətdir. Buna görə izoxorlar götürülməyəcəkdir. Ya genişlənmə, ya da qızmanı götürəcəm. Buna uyğun cavab da 11-də Y variantıdır. 12-ci sualda isə baxaq 12-yə. Silindrik formalı qabda porşin altında bir atomlu ideal qaz vardır. Qaz izobar genişlənmə zamanı qazın gördüyü iş hansı cihazların köməyi ilə təyin olunur? İzobar sözünün mənası təzyiqin dəyişməzliyi deməkdir. Genişlənmə sözünün mənası isə həcmin artmağı deməkdir. Yəni həcm dəyişib də delta V-dir. İndi buna görə də qazın gördüyü işin düsturu P delta V şəklində olacaqdır. P təzyiqdir. Təzyiq metal manometrlə cihazla təyin olunacaq. Həcm isə kub metrdir. Bu da menzurkadır. İndi həcmin vahidi nədir? Kub metrdir. Metr nədir? Burada xəttkeş, uzunluq bunları qeyd edə bilərik ki, onda 2 və 3 cavabımızı götürəcək. 12 A variantına gedir. 13-cü sualda isə sabit kütləli ideal qaz üzərində qapalı proses aparılır. Diaqramın hansı hissəsi xarici qüvvələrin ideal qaz üzərində müsbət iş görməsinə uyğundur? Bax, öndə xarici qüvvələrin işi deyilirsə, bu çöldə görülən işdir. Silindri qab götürsək, bura deyək birinci, bura deyək ikinci. Xarici qüvvənin işi çöldəkidir. Amma qazın gördüyü işlərsə bu daxildəki aştırıqdır. Bunun müsbət olmağı üçün, yəni bu xarici qüvvənin işinin müsbət olmağına görə, onda bizim həcmimiz azalmalıdır. Çünki çöldə görülən iş
Bu bir vəziyyətdən 2 vəziyyətinə bu porsiyanı sıxır və həcmin yeri burada neynir? Əvvəlcə bu boydaydı. İndi bunun yeri azaldı. Oldu bu daha da balaca. Deməli, həcmimiz bizim azalmış oldu. Bu həcmin azalan hissəsidir. Həcm azalırsa, amma görürəm burada temperaturla verilir. Onda bunu temperaturla əlaqələndirirəm ki, həcm temperatur ilə düz asılıdır. Temperaturun azalma olan hissəsinə baxacağım. Temperatur xəttinə buradan fikir versək, temperatur sağa doğru gedir. Bunun temperaturun azalması bununla əks olan istiqaməti götürəcək. Bax, buradan D-dən A-ya gedilən hissə 13C variantına gedir. Çünki bax, bu xətti götür, bu göy xətti köçür temperaturun üzərinə. Görsən, temperatur sıfıra gedir. Deməli, bu temperaturun azalmağıdır və cavab A variantıdır. Amma AB və CD aralığını götürə bilmərik. Burada həcmlər sabitdir. O zaman işlər isə sıfıra gedəcəkdir. İndi 14-cü suala baxaq. Sual 14. Verilmiş kütləli ideal qaz üzərində qapalı proses aparılmışdır. Diaqramın hansı hissəsində qazın iş görməsinə uyğundur? Qazın əgərlərin xarici qüvvələr üzərində işi görməsini soruşursa, bu aştırıqdır. Aştırıqın mənfi olmaq üçün çöldəki işin, yəni xarici qüvvənin işinin müsbət olmağıdır. Bax, bu işi görürsən, qazın gördüyü iş, yəni aştırıq. Bu həmişə həcmlə düz mütənasib asılıdır. Əgər bu mənfidirsə, həcm o zaman azalmış olacaqdır. Amma əgərlərim qazın gördüyü iş müsbətdirsə, o zaman həcm artacaqdır. Onda çöldə görülən iş, yəni xarici qüvvənin işi isə mənfi olacaq. Sən həmişə bu aştırığı həcmlə düz mütənasib götürəcəksən. İndi həcm azalırsa, həcm xəttinə fikir verirsən. Həcm xəttinin üfüqü sağa doğru gedir. Həcmin azalmağı isə oxun onunla əks istiqamətə getdiyini göstərəcək. Bax, bu oxa fikir ver, 3, 4. Görsən, bax, bu bununla əks gedir. İstəyirsən götür bu oxu köçürt həcmin üzərinə. Görsən həcm sıfıra yaxınlaşır. Sıfıra yaxınlaşma onun azalmağı deməkdir. Yəni 3, 4 aralığına düşür. 14-cü sual D variantıdır. 15-ci sualda indi isə deyir xarici qüvvələrin qaz üzərində gördüyü iş. Bax, öndəki söz xarici qüvvələr gəlirsə, bu sadəcə A-dır. Amma öndəki söz qazın xarici işi görülərsə, bu aştırıq olacaqdır. İndi bizə burada necə dedi? Xarici qüvvənin işi. Deməli, bu çöldə görülən işdir. A-nı soruşur. A-nın əgərlərim müsbət olmağını soruşursa, A müsbətdirsə, aştırıxın bununla həmişə əksdir. Bu mənfidir. Aştırıxın da həcmlə həmişə düz mütənasib asılıdır. Onda bunun mənfi olmağı həcmin azalmağı deməkdir. Bayaqlara necə dedik? Həcm azalırsa, indi həcm xəttinə fikir ver. Həcm belə gedirsə, onda istiqamət bununla əks olaraq bunu götürüləcək. 3, 4 olan tərəf və 15C variantı. Nəyə görə bax bu hissələri, göy xətləri götürmürük? Çünki bu hissələr həcmin sabit olmağı deməkdir. Nəyinsə üzərinə perpendikulyar xətt gəlirsə, o fiziki əmək dəyişmir. Bax, buradakı aralıqda 1, 4 və 2, 3 aralığında həcmlər dəyişmir. Həcm də dəyişmirəndə iş olacaqdır 0. Bizə isə işin sıfırın olmağını demir ki, buradakı çöldəki işin mənfi olmağı, daxildəki, yəni qazın gördüyü işin isə müsbət olmağını deyir. Ona görə bizə lazımdır həcmin artıb azalan aralığına bax. Verilən şərtdə bizə azalan dediyimiz gibi, onun üçün azalan aralıq 3, 4-ü götürürük. 15C variantıdır. 16-ya baxıraq. İndi isə burada deyir ki, qaz iş görmür. Əgər qaz iş görmürsə, aştırıxın bu bərabər 0 olmağı deməkdir. Çöldəki işin, xarici qüvvələrin də işinin 0 olmağı deməkdir. Verilən bu vəziyyət isə həcmin dəyişməz olan aralığıdır. Yəni V konstantdır. Təzyiq və temperaturu görürəm. Deməli, biz burada necə götürəcək bunu? Təzyiq PV bərabər T düsturu qısa şəkildə yazsaq, təzyiqlə temperatur bir-birlərindən düz mütənasib asılıdır. Düz asılığımızın qrafiki bax bura və buradır, bu aralıqdır. Bu aralıqdan bura fikir ver, həcm qalıb kənarda. Bax, kənarda qalan hissələr həmişə asıllığın sabit olan tərəfini bildirir. Yəni, burada bizim həcmlərimiz dəyişməyəcəkdir və işlər də 0 olacaqdır. Olur hansı aralıq bura? O'dan A'ya və B'dən C-yə. O A nədir? Üzr istəyirəm. Bu D-dir. D-dən A-ya və B-dən C-yə biz bu aralıqları götürəcəyik. Deməli, bunun üzərindən belə yazaq. AD və BC bu hissəni seçə bilmədim mən.
A, D ve B'si 16 olur B variantı. 17-ci sualda yenə deyir ki, işin görülməyən tərəfləri həcmin sabit qalmağıdır. Həcmlər də sabit qalır. Bax bu aralıqlarda BA və CD. BA və CD 17A variantıdır. 18. İzobar genişlənmə zamanı 2 mol ideal qazın həcmi 4 dəfə artır. Qazın başlanğıc temperaturu 27 Selsi dərəcə olarsa, qazın gördüyü işi hesabla. Eğer universal qaz sabiti də verilibdir. Verilənlərimizi biz də qeyd edək. Maddə miqdarı 2 moldur. Həcmi deyir ki, 4 dəfə artır. Onda neynirsən? İkinci həcmi birinci həcmə bərabər elə. Dəfə artım deyəndə bu vurulsun 4 deməkdir. Dəfə azalsaydı V1 bölünsün 4 olacaqdı. Digər yandan da deyir ki, başlanğıc 1 deməkdir. Balaca T1 verilirsə 27 Selsi dərəcə, bunu əsas vahid temperaturu Kelvinə çevirmək lazımdır ki, verilən Selsi dərəcənin üzərinə 273 gəlməlidir. Bu da elədi T1 bərabər oldu 300 Kelvindən ibarət oldu. Belə T1 oldu 300 Kelvin. Sonra isə qazın gördüyü iş, yəni H-da sualdır, axtarışdadır. İndi bax bizim bu verilənlərə görə hansı düsturumuzu seçə bilərəm? Maddə miqdarı var, temperatur var. Həcmi bizə belə bu şəkildə verilirsə, mən həcmlə temperaturu əlaqələndirəcəm. Düsturumuzu qısa şəkildə PV bərabər T olaraq yazsaq, həcmlə temperatur bir-birindən düz asılıdır. Düz asılığımızın da qrafiki o deməkdir ki, asılığı o deməkdir ki, həcm nə cür şəkildə dəyişilirsə, bax bu artım, azalma nə cür olursa, eyni ilə temperaturda da onun kimi olacaq. Yəni sadəcə V-lərin yerini T ilə əvəz edəcəksən. T2-nin də bərabərdir 4T1-dən ibarətdir. İndi ikinci temperaturu tapsam, T2 bərabər T4 vurulsun T1. T1 də 300-dür. 4-ü də 300-ə vuranda bu da elədi 1200 Kelvin. Yəni ikinci temperaturumuz da bizim 1200 Kelvindən ibarətdir. Bunu belə buradan silək. İndi bunlara uyğun ortaq düsturumuz qazın gördüyü iş bərabərdir. New air delta T. Nə üçün delta T yazıram? Çünki fərqli iki temperatur var. Deməli, temperatur dəyişibdir. Bir delta T'nin də açılışı son temperatur, çıxısın başlanğıc temperatur deməkdir. Maddə miqdarı 2, universal qaz sabiti 8, son temperaturumuz 1200-dür, başlanğıc da 300-dür. Bu da bizə nə verəcək? 16 vurulsun 900 eləcəkdir. 2 sıfır burada, 4, 5 hətta elədi 14400 kilojolla da veriləndə bu da 1000 deməkdir. 1000 1 kilo 1000 deməkdir ki, olacaq 14,14 kilojol 18 B variantına gedir. 19-cu sualda bir haldan iki halına keçərkən 2 mol ideal qazın gördüyü işi hesablayın. Bax belə götürük. Təzyiqin temperaturdan asılı qrafiki. Nəyə əsasən bu düz asılı olacaqdır? Bunun düz asılı olmağına görə yazıram ki, PV bərabər T'dir. Əgər təzyiq temperaturla düz asılıdırsa, kənarda qalan həmişə fiziki əməl sabit olacaqdır. Yəni, bax o qırmızı xətt V-nin konstant olmağı deməkdir. V konstantdırsa, qazın gördüyü iş də 0, xarici qüvvələrin də gördüyü iş 0 olacaqdır. Onda bu sualımız da 19-da C variantı. Çünki qazın gördüyü işi soruşdu. Yəni, H-imiz 0-dır. 20-ci sualda verilmiş kütləli ideal qaz üzərində qapalı proses təsvir edilmişdir. P-T diaqramında hansı hissəsinə xarici qüvvələrin qaz üzərində müsbət iş görməsinə uyğundur? Baxın, öndə gələn söz xarici qüvvənin işi görürsənsə, bu çöldəki görülən işdir. Bu işi A ilə yazılacaq. A-nın müsbət olmağını istəyirsənsə, daxildəki işi, yəni qazın gördüyü işi mənfi olacaq. Qazın gördüyü iş də mənfidirsə, həcm azalmalıdır. Bu A' həcmlə düz mütənasib asılıdır. Yəni, bax, bu mənfidirsə, həcmin də azalacaqdır. Həcmin azalmağını deyir, amma mənə burada temperaturu verir. Temperaturu verirsə, həcmlə temperaturu əlaqələndirəcəm ki, həcmlə temperatur bir-birlərindən düz asılıdır. Onda deməli, temperatur da azalacaqdır. Temperatur xəttinə indi fikir verirəm. Bax, bu xəttə fikir verirəm. Temperatur üzü sağa doğru gedir. Temperaturun azalmağı isə onunla əks olan istiqamət götürüləcək. Çünki bax, bu yaşıl xətti götür, temperatur xəttin üzərinə köçür. Neynir? Sıfıra gedir, temperatur azalır. Bax, bu aralığı götürüb. Bu aralıqda D-dən A-ya olan hissə olaraq 20 C variantıdır.
üzr istəyirəm, 20D variantıdır. 21-ə baxıram. İdeal qaz bir halından iki halına keçərkən qazın gördüyü işi hesablayın. Deməli, bunu biz belə götürəcək. PV koordinat sistemində iş həmişə fiqurun sahəsinə bərabərdir. Qazın gördüyü işi soruşur bizdən. Hə, qaz bir haldan iki halına keçən qazın gördüyü işi soruşur. İş fiqurun sahəsidir. Birdən ikiyə baxanda, bax bu hissə bizim fiqurun sahəsi olacaqdır. Fiqur da düzbucaqlıdır. Düzbucaqlı da sahə nə cürdür? Oturacaq hündürlüyə vurulurdu. Deməli, oturacaq 2 ilə 6-nın arasındakı fərq 4-dən ibarətdir. Bura 4 yazdım. B isə bunun hündürlüyüdür. Bu da bax bu aralıqdır. Bu aralıq da hündürlük də 3-dür. 4 də 3-ə vuruldu. Belədir 12 kilojoule. İndi müsbət və mənfi aralığında qaldıqda isə deməli qazın işi burada mən tapdım ki, aştırxımız 12-dir. İndi onun müsbət mənfisinə baxanda bax 1-dən 2-yə doğru bu gəlibdir də. Həcm neynir? Həcm qrafiki özü sağa doğru gedir, amma bu xonumla əks olaraq sola gedir. Bu həcmin azalmağı demək. Çünki bu xətti köçürt həcm xəttinin üzərinə. Həcm sıfıra doğru gedir. Deməli, həcm azalır. Əgər həcm azalırsa, bu onun sıxılmağı deməkdir. O zaman qazın gördüyü işdə mənfi olacaqdır. Demək, cavabı biz mənfi ilə götürəcəyik ki, 21Y variantıdır. 22-də ideal qaz bir haldan iki halına keçərkən xarici qüvvələrin qaz üzərində gördüyü işi tapın. Xarici qüvvələrin işi isə ayağına xarici atırım. Bu isə üzr istəyirəm. Bu isə həcmlə tərs mütənasibdir. Yəni həcmin azalarsa, xarici qüvvənin işi müsbət olacaqdır. Həcmin artarsa, xarici qüvvənin işi isə mənfi olacaqdır. İndi baxıram ki, həcm burada azalır. Deməli, həcm azalırsa, o zaman xarici qüvvənin işi müsbət olacaq. Müsbət olan cavabları götürəcəm. B, D, Y üçündən bir variantı götürəcəm. Dedik ki, digər yanında iş fiqurun sahəsinə bərabərdir. Fiqur da burada gördüyümüz kimi düzbucaqlıdır. Düzbucaqlının da sahəsini tapanda A bərabərdir S fiqur, fiqur da oturacaq bir hündürlükdür. Oturacaq 2 ilə 6-nın fərqi 4. Hündürlüyümüz də 3-dür. Yəni B deyilən 3-dür. Burada 4-ü 3-ə vurduq, belə də 12 kilojoule. Amma dediyimiz kimi müsbətini götürəcək, onda 22D variantına gedir. 23-cü sualda isə sabit kütləli ideal qaz üzərində qapalı proses aparılır, iş görülmür. İş əgər görülmürsə, təzyiq temperaturdan düz mütənasib asılı olacaqdır. Nə üçün? Çünki PV bərabər T düsturu qısa şəkildə yazsaq, təzyiqlə temperatur bir-birindən düz mütənasib asılıdır. Bax, o göy xətt həcmin sabit olmağını verir. V konstant olanda bütün işlər sıfıra bərabər olacaqdır. Onda olacaqdır buna gedən aralıq A, B olan tərəfimiz. Yəni, bax, bu hissə bura düşür. Biz isə bunu koordinat başlanğıcına gətirməli. Bunu bu cür şəkildə versəydi, bu uyğun gələrdi, sıfırdan keçsəydi. Amma bu CD hissəsini biz götürməyəcək. Bura uyğun gəlmir. 23, 24-ə baxanda yenə iş görülmür. 23-ün izahına baxa bilərsiniz ki, bu olan aralıq götürülür. 24B variantı. 25-ci sualımızda 3 mol qaz izobar genişlənərkən 480 joule iş görülmüşdür. Qazın temperaturu nə qədər artmışdır? İndi verilənlərimizi yerləşdirək. Maddə miqdarı bizə 3 mol verilibdir. Qaz genişlənərkən deməli izobar genişlik qazın işini bizə verir ki, 480 joule. Qazın işi deyirsə bu H-dir. 480 joule-dur. Eğer universal qaz saatimiz 8 var və temperatur nə qədər artmışdır? Yəni temperaturun dəyişimini bizdən soruşur. Bunlara uyğun düsturumuz da bizim H- bərabərdir nu air delta T'dir. Buradan temperatur dəyişməsini də tapanda delta T bərabərdir H- bölünsün nu airdir. Qazın gördüyü iş 480, maddə miqdarı 3, universal qaz sabiti 8. 3 8-ə vuruldu. Bu 24 elədi. 48-i 24-ə böldüm. 2 yanında da 0 var. Oldu 20 Kelvin və 25D variantıdır. 26-cı suala baxaq. Diaqramın hansı hissəsi xarici qüvvələrin verilmiş kütləli ideal qaz üzərində müsbət iş görməsinə uyğundur? Bax, öndə xarici qüvvələr gəlirsə, yəni bu bizim A-mızdır. Çöldə görülən işdir. Bu işin müsbət olmağı üçün
Qazın gördüyü iş mənfi olacaq. Qazın gördüyü işin də mənfi olmağı, bu isə həcmin azalmağı deməkdir. Həcm azalmalıdır. İndi isə burada sıxlıq da verilibdir. Rho verilibsə, sıxlıqla həcmi əlaqələndirəcəm. V bərabər M bölünsün rho olduğuna görə, buradan görürəm ki, həcmlə sıxlıq bir-birindən tərs mütənasibatlıdır. Bu isə o deməkdir ki, sıxlıq burada artacaqdır. Rol artacaq. İndi bax, bunu da deyək ki, yadınızdadır, mövzu izahında danışmışdıq ki, əgər həcm sabitdirsə, həm rho, həm V, həm N bu üç fiziki əməd həmişə sabit qalacaqdır. Ona görə mən bax bu 1, 5 və 1, 3 aralığını götürə bilmərəm. Niyə? Çünki orada sıxlıq dəyişmir. Sıxlıq dəyişmirsə, həcm də dəyişməz. Həcm də dəyişmirsə, işlər o zaman sıfıra gedəcəkdir. Yəni onda bizə işi sıfır demir ki, bizə deyir ki, xarici qüvvənin işi müsbət, qazın gördüyü işdə mənfidir. Ona görə bu aralığı biz qəti götürə bilmərik. 1, 5, 1, 3. İstəyirsən gəl bu hissəni elə indidən silək getsin. Bu hissəyə fokuslanmırıq biz. Belə, qaldıq indi digər hissələrdən. Dedi ki, sıxlıq artır. Sıxlığın artar olan aralığı, bax, 1-dən 2 olan tərəfi götürəcəyik. 1, 2 olan tərəfimizi yazıram belə. Bir də 1-6 olan aralığa baxıram. 1-dən 6-ya keçilən aralıq bu temperaturun artmağı, sıxlığın isə azalmağıdır. Bizə isə sıxlığın artan tərəfi lazımdır. Ona görə buranı götürməyəcəm. Ya da bunu həcmlə temperaturu əlaqələndir. Həcm bərabərdir. Temperatur bölünsün təzyiq. Düsturu qısa şəkildə belə yazıram. Həcmlə temperatur düz asılıdır. Həcm azalarsa temperatur da azalacaq. Amma bu tərs asılılıqda əgər ox temperatura doğru gəlsə, bu temperaturun artmağı sıxlıqdan da uzaqlaşdığı üçün bu sıxlığın azalmalıdır. Yəni ki, bir sözlə 1-2 olan aralığımızı götürəcəyik 26-da. Onda 26 Y variantına gedir. 27-ci sualda isə diaqramın hansı hissəsinə uyğun verilmiş kütləli ideal qazın gördüyü iş sıfıra bərabər. İndi isə deyir, qazın gördüyü iş sıfırdır. İş sıfırdırsa, həcm dəyişməyəcəkdir. V konstantdır. V konstantdırsa, demişdik ki, həm bunun sıxlığı, həm də konsentrasiyası 3 fiziki əməd birdən sabit olacaqdır. Bu bizim rho sıxlıq xəttimizdir. Sabit olan hərflərin də üzərinə həmişə xətt bax belə perpendikulyar gəlir ki, bu bunu qaçı kimi sanki kəsir belə. Olur aralığı 1-dən 2-yə gedilən tərəf 27D variantı. 28-ci sualda diaqramın hansı hissəsinə uyğun verilmiş prosesdə qazın gördüyü iş sıfırdır. İş sıfırdırsa dedik V konstantdır. V konstantdırsa həm sıxlığı, həm konsentrasiyası heç biri dəyişməyəcəkdir. Buradakı konsentrasiya xəttimiz də görürük ki, belədir. Onda bu xətt ona perpendikulyar şəkildə gələsidir. Və buna uyğun cavab da 1-2 olan aralıq 28B variantı götürüləcəkdir. 29-cu sualda izotermik prosesdə qaza verilən istilik miqdarı 2 dəfə azalanda qazın gördüyü işi hesablayın. İzotermik proses temperaturun dəyişməzliyi deməkdir. Onda U da konstant olacaqdır. Amma daxili enerjinin dəyişməsi delta U sıfıra bərabərdir. Digər yandan deyir ki, istilik miqdarı Q, yəni deyir 2 dəfə azalır. Onda deyir qazın gördüyü iş bəs necə dəyişmiş olacaqdır. Bunun üçün termodinamikamızın tənliyini yazıram. Delta U bərabər Q minus A ştrixdir. Bax, buradan görürük ki, delta U sıfırdır. Onda bunun yerinə 0 yazıram. Bərabər Q minus A ştrix. Oradan da A ştriximizi tapanda Q istilik miqdarına bərabər olacaqdır. Gördüyümüz kimi istilik miqdarı ilə qazın gördüyü iş düz mütənasib asılıdır. Bu isə o deməkdir ki, istilik miqdarı 2 dəfə azalırsa, deməli qazın gördüyü işdə 2 dəfə azalar və 29 Y variantına gedəcəkdir. 30 da bununla eyni sualdır. Burada isə istilik miqdarını 2 dəfə artıranda qazın gördüyü iş necə dəyişir? İndi bunun üçün də buradan 29-cu sualın izahına baxa bilərsiniz. İstilik miqdarını 2 dəfə artırırsa, qazın gördüyü iş bununla düz asılı olduğu üçün o da 2 dəfə artacaq və 30D variantıdır. 31-ci sualda 1-2 prosesində ideal qazın gördüyü işi deyir hesablayın. Bu hissələri silək. Deməli, bilirik ki, PV koordinat sistemi verilərsə, iş fiqurun sahəsinə bərabər olacaqdır. 1-dən 2-yə gəlinən aralıq, bax, bu hissədə bizim. Bura görürük ki, trapesiyadır. Bax, bu hissə trapesiyadır. Bunu da nə cür belə anlaya bilərik? Bax, trapesiyamız elə bil belədir. Bunu sadəcə yan tərəfə aşırdıblar.
Trapesiyanın sahəsini tapanda 2-də 1 böyük oturacaq üzərinə gəl balaca oturacaq vurulsun hündürlükdən ibarət olacaqdır. Bu 2-ni bölək bu cür şəkildə aşağı yazaq. Aha. İndi bax bizim böyük oturacağımız bu olan yaşıl olan hissədir. Ki A nədir burada? Bura A. Bax bu hissəni bura köçürt. Bu da 0-dan 7-yə kimi gəlir. A'mız bizim burada 7 oldu. Yazıram. Deməli altdan yazaq. A-nın yerinə 7 yazıb üzərinə gəlsin. İndi balaca oturacağa baxıram. Balaca oturacağımız bu hissəmizdir. Burada bax B-dir 3-dən ibarətdir. B-nin də yerinə buradan 3 yazıram. Bölünsün yarı vurulsun hündürlük. Hündürlüyümüz də bizim bu hissədir. Burası burada yerləşir. 6 ilə 2-nin fərqi, yəni 4. İndi sadələşdirək. 4 ilə 2 getdi. 2 oldu 10. Bu da vurduq. Elədi 20 kilojoule. 20 kilojoule tapdım. İndi müsbət ya mənfi olma harası hissəsini onu hansı tərəfdən yanaşacaq. Baxın. Buradan görsən 1-dən 2-yə doğru gəldi. Həcm birinci vəziyyətdə 6 idi, ikinci vəziyyətdə 2 idi. Həcm azaldı. Həcm azalırsa qazın gördüyü iş dedik ki, mənfi olacaqdır. Onun üçün bunun 20 tapdığımızın mənfisini götürəcək ki, cavab C-dir. Amma xarici qüvvənin işini desəydi, o müsbət olacaqdır. Çünki həcm azalanda xarici qüvvənin işi müsbət olacaqdır. İndi 32-ci sual da bununla eynisidir. Onun üçün 31-in izahına baxa bilərsiniz ki, gördüyümüz kimi PV veriləndə iş dedik fiqurun sahəsinə bərabərdir. Fiqur da trapesiyadır. Trapesiyanın da sahəsi 2-də 1 oturacaq üstəgəl. Böyüklə balaca oturacağın cəmi vurulsun hündürlükdən ibarətdir. İndi bizim buradakı böyük oturacağımız bu hissəsidir bunun. Bu hissə də buradan bura kimi gedir. Olur nə? 0-dan 8-ə kimi A-mız oldu 8. Balaca oturacağımıza baxdıqda isə balaca oturacaq da buradır. Bu da 0-dan 6-ya kimi B-miz eləcəkdir 6. Vurulsun. İndi hündürlüyə baxıram. Hündürlük də buradır. 6 ilə 2-nin fərqi 4. Və sadələşdirsək 2 ilə 4 ixtisar olundu 2, 6-nın üstünə 8, 14, 14 2-yə vuruldu, elədi 28 kilojoule. İndi buradan müsbət və mənfi işarəsində qaldıqda isə, bax birinci nöqtədə həcmin 2-dir, gəldi ikinci nöqtə. İkinci nöqtə həcm 6-dır. Deməli, həcm 2-dən 6-ya qalxdısa bu həcmin yüksəlməyidir. Həcm artarsa, o zaman qazın gördüyü iş də müsbət olacaqdır və biz bunun 28 kilojoule olan cavabın müsbətini götürəcəkdik. Amma xarici qüvvənin işi desəydi bu A olacaqdır. O zaman bunun mənfi olan tərəfini götürəcəkdik. Həcm artanda xarici qüvvənin işi azalır. 32 D variantı. 33-cü suala baxaq. Bu tərəfə çevirək bunu. Deyir ki, 1, 2, 3, 4 ideal qazının gördüyü işini tapın. PV koordinat sistemi veriləndə dedi ki, iş fiqurun sahəsinə bərabər olacaq. Qazın gördüyü iş də elə xarici qüvvənin işi fiqurun sahəsidir. Sonra baxırıq. Deməli, hardan hara kimi gəlir? 1-dən çıxıb 2-yə, 2, 3, 4 bu hissələrdir. Bura fikir versən 1, 2 və 3, 4 hissələrində işlərin nədir? V konstant olanda iş həmişə 0 olacaqdır. Bizim baxılan tərəfimiz ancaq bax bu 2-3 olan tərəfimiz olacaqdır. 2-3 aralığına baxın. Bu 2-3 aralığımızda gördüyümüz kimi nə sayılır burada? Düzbucaqlı sayılır. Düzbucaqlının sahəsini tapacaq. Çünki PV-də iş fiqurun sahəsidir. Düzbucaqlının da sahəsi oturacaq hündürlüyümüzə vurulacaqdır. Bizim buradan oturacağımız bax bu aralıqla 3V0-la 2V0-ın fərqi 1V0 elədi. Üstə gəlsin hündürlüyə baxırım. Hündürlükdə buradır. Buradan bura kimi. Bu da neyinir? 0-dan 2P0 aralığı. Bu da elədi 2P0. Bunları da bir-birinə vuranda 2P0, B0 olur cavab. Və 33A variantına gedir. 34-ə baxaq. Eyni sualdır. 33-də izahına baxa bilərsiniz. Dedi ki, 1, 2 və 3, 4 hissələrində həcm dəyişmir. Dəyişilən hissə ancaq 2, 3-dür. Bu 2, 3 aralığımızda fiqur düzbucaqlı fiqurdur. Düzbucaqlının da sahəsini taparıq. Yəni iş bərabər oturacaq hündürlüyümüzə vurulur. Oturacaq buradan 3V0-la V0-ın fərqi 2V0-dır. Hündürlüyümüz də bizim bax bu hissədir. Buralardır. Bu da neyinir? 0-dan 3P0, 0-la da 3P0-ın fərqi 3P0-dır. Bunları da bir-birinə vuranda 2-ni 3-ə vurduq 6, yanına da P0, V0-ını atırıq. Cavab olur 34-də B variantı.
35-ci sualımızda verilmiş kütləli ideal qaz üzərinə gedən qapalı prosesin diaqramı təsvir olunur. İzobar sıxılmada qazın gördüyü iş hansıdır? İzobar sözünün mənası təzyiqin dəyişməz olmağı deməkdir. Sıxılma isə həcmin azalmağı deməkdir. Qazın gördüyü iş. Deməli, bunu biz belə götürəcəyik. Öncə bu deyilən hissəni tapıram. Təzyiq bu xəttimizdir. Təzyiqin sabit olmağı deyirsə, ya mən 1-2 aralığını, ya 3-4 aralığını götürəcəm. Hansı hərf sabitdirsə, xətt onun üzərinə perpendikulyar gedəcək. Həcm azalırsa, həcm xəttinə fikir verirəm. Deməli, buranı elə hələ ki silirəm bu aralığımızı. Həcm xəttimiz görürəm ki, üfüqi xəttədir. Həcmin azalmağı ox onun tam əksinə doğru olacaqdır. Yəni, bax, bu 3-4 bu aralığımızı belə köçürdürəm. Görsün, həcm sıfıra gedir. Deməli, həcm azalır. Digər yana təzyiqin sabit olmağını dedi. Təzyiqin sabit olmağı 3-4, həcmin də azalmağı 3-4. Bu aralığımızı götürürəm. İndi isə düsturumuzu yazıram. Qazın gördüyü iş bərabərdir. P delta V-dir. Nə üçün delta V-ni yazım? Çünki həcm azalırsa, orada həcmin dəyişməkliyi gedir. Bax, bizim bu nöqtəmizdə təzyiq dəyişməz olaraq elə P0-dan ibarətdir. Amma həcm neyniyibdir? Həcmə fikir versən, V0-dan 3V0-dan V0-a gəlibdir. Yəni, biz də nə cür tapırdıq? Son həcm çıxılsın, başlanğıc həcmdir. İndi burada son nöqtə 4-dür, başlanğıc 3-dür. Onda mən buna 4 yazıram, başlanğıca da 3 qoyanda. Bu da V4 V0-dır, V3 də 3V0-dırsa, bunun da fərqi -2, P0 V0 olaraq sualın cavabı 35-də getdi C variantına. 36-cı suala baxaq. İdeal qaz üzərində iki qapalı proses PV koordinat sistemi verilmişdir. Deyir ki, birinci işi, ikinci işi olan nisbətini tapmalıyıq biz buradan. İndi gəl birinci işimizi tapaq. Birinci işimizi bax buranı deyirsə bizə tap. Bu hissə görürəm ki, düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucağımızın sahəsi 2-də 1 oturacaq vurusun hündürlüdür. Çünki PV koordinat sistemində demişdik ki, iş fiqurun sahəsinə bərabər olacaqdır. İndi də verilənlərimizi gəl yerləşdirək. Bax, bizim oturacağımız nə qədərdir? Bu aralıqda, bu aralığı götür bura köçürt. Nə qədər? 4 ilə 1-in fərqi oturacaq burada elədi 3. Oturacağın yerinə 3 yazıram. Vurulsun. İndi hündürlüyümüzə baxıram. Hündürlüyü isə biz burada, deməli, buyda hündürlüyümüz də bax bunun bu tərəfidir. Bu hissədə hara düşür? 3 ilə 1-in fərqini. Yəni 2 elədi də. 2. Hündürlüyün də yerinə 2 yazıq. Sadələşdirsək, bizim birinci qazın gördüyü iş A1 ştriximizi 3 tapmışam. Bunun yanına 3 yazıram. İndi buradan elə yerindəcə bunu həll eləyəcək. Sonra indi ikinci işimizi tapmaq üçün, bax, bu da bizim yenə düzbucaqlı üçbucaqdır. Bu düzbucaqlı üçbucağımızın yenə sahəsi eynən bu cür şəkildə tapılacaq. Birinci işimizi tapdıq, indi ikinci işimizi tapıram. Yenə 2-də 1 oturacaq vurusun hündürlükdür. Oturacağımız bizim buradan bura kim olur? Bura 8, bura da 5-dir. 8 ilə 5-in fərqi 3 elədi. Oturacağın yerinə 3 yazdım. Hündürlüyümüzə qaldıqda isə hündürlük də bax bu hissədə yaşıl xətt. Bunu köçürt bura. Burada da bura kim olan nə qədər? 6 ilə 2-nin fərqi h elədi 4. Bu hündürlüyün də yerinə 4 yazdım. Sadələşdirirəm. 3 4-ə vuruldu 12. 12 də 2-yə bölündü elədi 6 col. Və beləliklə ikinci işimizdə 6 tapdıq. 3 ilə də 6 bir-birinə bölüləndə elədi 2-də 1. 36-da cavab B variantına gedir. 37-ci sualda eyni şərtdir. Deyir, birinci işi ikinci işlə böləcəksən. Dedik ki, əgər PV koordinat sistemi verilərsə, iş fiqurun sahəsinə bərabər olacaqdır. Birinci işimizi tapıram. Birinci iş görürük ki, bax bu nədir? Buradan bir qoyubdur. Bu iş bizim düzbucaqlı üçbucağımızdır. Üçbucağı sadəcə burada tərs məallaq çeviriblər. Yazıram 2-də 1 oturacaq vurusun hündürlükdür. Oturacağımız bizim bax buradan bura kimi olan aralığımızdır. Buranı götür köçürt 5 ilə 1-in fərqidir. 5-dən 1-in çıxdıq. Bu elədi 4. Bura 4 yazıq. Sonra hündürlüyə baxıram. Hündürlüyü isə bunun. Bir dəqiqə bunu buradan silək. Hə, hündürlüyümüz bu xəttimizdir. Bu isə 6 ilə 1-in fərqi hündürlük də 5-dən ibarətdir. Və sadələşdirəm. 4-ü 5-ə vurduq 20, 20-ni də 2-yə böldük, bu elədi 10 col. Birinci işimizi 10 col tapdıq. Bunu yazdım bura.
İndi qalıram ikinci işimizi tapmaq. Onda burada elə düsturu saxlayıram burada, ayağını 2 atıram. İndi ikinciyə baxıram. İkinci də bizim burada qoy buraları silək, çox belə qarışıq, mürəkkəb görünməsin bu hissələr. Aha, ikinci işimiz də deyib buradır. İndi bura baxıram. Buradakı oturacağımız bizim 8 ilə 6-nın fərqi elədi 2. A-nın yerinə 2 yazırıq. Hündürlüyə qaldıqda isə hündürlük də bunun bax bu hissəsidir. Bura isə nə qədərdir? 6 ilə 2-nin fərqi h-mız elədi 4. H-ın da yerində 4 yazır. Bir də düstura görə bölünsün 2-dir. 2-lər getdi, ixtisar qaldı 4 çol. Deməli 10 colundan 4 çolun nisbəti onu belə yazaq da 10 bölünsün 4. 10-u 2-yə böldük 5, 4-ü 2-yə böldük 2. Bu da 2-də 5 və cavab 2, 10 da 5 olaraq 37 Y variantına gedir. 38-ci suala baxaq. Verilmiş kütləli ideal qaz üzərində qapalı ABS-də prosesi aparılır. AB hissəsində qazın gördüyü A-ya bərabərdirsə, bütövlü qapalı prosesdə qazın gördüyü iş nədir? Bax, bizə ancaq bu hissənin işini yazıram. AB-ni ancaq verir, bir A ilə əvəz edir. Deyir, indi götür bunu qapalı prosesə sal. Bəs burada bunun ümumi şəkildə gördüyü iş nədən ibarət olacaqdır? Bu isə qazın gördüyü işdir. Deməli, belə baxıram. A-dan B-yə, B-dən C-yə, C-dən D-yə, D-dən A-ya kimi ümumi işləri yazıram. A-dan B-yə, sonra B-dən C-yə, C-dən D-yə və bir də D-dən A-ya kimi görülən ümumi işimizi biz tapmalıyıq. Bizim isə yalnız əlimizdə bax bu iş var. AB hissəsini yalnız A veribdir. Digərlərindən xəbərimiz yoxdur. İndi gəl baxaq belə. Birinci həcm xəttinə fokuslan. Həcm xəttinə mən belə fokuslandım. İndi mən nə görürəm? Görürəm ki, BC tam həcm üzərinə belə perpendikular gedir. Bu isə V-nin konstant olmağı, işlərin isə sıfıra bərabər olmağı deməkdir. Deməli, hansı oldu bu? BC aralığı. BC aralığımızı iş görülməyəcək. Bura sıfırdır. Buranı bax belə silirəm. Qaldıq bu cür şəkildə. Üzərinə gəlinsin belə. Sonra mən də bura baxıram. CD hissəsi də həmçinin. Bax, bu da görürsən həcm üzərinə perpendikular gedir. Elə bir qayçı kimi kəsirsə, o hissədə həcm dəyişməyəcək. V konstantsa onda qazın gördüyü işdə xarici qüvvənin işi hamısı sıfır oldu. Deməli, bu da hansı aralığa düşdü? D və A. D A-mız da bizim burada sıfırdır. Onda buranı da götürürəm, silərəm və saat. Bizim bir işimiz AB-dir. Özləri verib bunu sağ olsunlar A ilə əvəz ediblər. Yenə qalır CD-ni bizim tapmağımız üçün bu qədər. İndi yəni biraz buranı mehriban şəkildə yazaq, belə bərabərdir sual şəklində və davam edirik. Ümumiyyətlə bilməlisiniz ki, həmişə hansı hissəni nə iləsə əvəz etsə, ilk öncə biz bu tapmacanın həllini tapmalıyıq. Və bizim dediyimiz kimi bu aralıqlarımız yoxdur. Ona görə mən başlayıram buradan AB hissəsində qazın gördüyü işi tapmağa. Bax, verilmiş kütlə nə deməkdir? Yəni kütlənin sabit olmağı deməkdir. M konstantı. Deməli, düsturumuzu tapanda düsturun içində mütləq kütlə iştirak edəsidir. Bizim də qazın gördüyü işin belə bir düsturu var idi. Kiçik M bölünsün böyük M erir T-dən ibarətdir. Yəni kütlə ilə əlaqəli düstur. İndi bunu belə deyək. İstəsə yəni bunun yerinə maddə miqdarı qoy. Yəni niyə RT ki, düstur daha qısa olsun da. Onsuz da N-in içində kiçik M bölünsün böyük M vardır. Belə yaza bilərəm. Deməli, qaldı bizim ümidimiz nəyə? Temperaturu tapmağa. Temperatura fokuslanmış olacağam. Bax, B nöqtəndə bu bizim temperatur xəttimiz. Üfüqi xəttə veribdir bunu bizə. Qoy bunu belə götürək də. Bunu üfüqi xəttə temperaturu bizə belə verib. B nöqtəmdə mənim temperaturum T0-dır. Amma A nöqtəmdəki temperatur görürsən yoxdur. Onu nə cür taparım? Onu həcmlə taparım. Çünki A nöqtəmdə həcmim V0-dır. B nöqtəmdə həcmim 2V0-dırsa, bunların sayəsində mən hə, A nöqtəmin temperaturunu taparım. Klapiyorun tənlimizin qısa şəkildə yazışı da belə yazırdım. PV bərabər T-dir. Həcmlə temperatur bir-birlərindən düz asılı olduğuna görə A nöqtəsinin temperaturu B nöqtəsinin temperaturuna böləndə VA-nı da VB-yə böləcək. Axı düz asılılar buna görə. Deməli, A nöqtəmdə həcm V0, B nöqtəmdə həcm 2V0-dır. Yerləşdirin, V0 bölünsün 2V0. Bunlar da ixtisar olunur, qalır 2-də 1. Bu nisbət 2-də 1 olur və oradan da mən A nöqtəmin temperaturunu taparamsa, B 2-yə çarpaz vurulur, olur TB bölünsün 2 şəklində. Bəs B nöqtəmin nə qədərdir temperaturu? T2-dir. B nöqtəmin temperaturu buradakı T0-dır. Onda B-nin də yerinə buradan yazıram ki, T0 bölünsün 2.
Bu T0/2 də nə deməkdir? 2də 1 T0-dır. Başqa sözlə 1 də 2-yə bölünər 0,5 T0-dır. Deməli, bunun bu hissəsi oldu 0,5 T0-da. Mənə bura lazım olmadığı üçün buranı silim ki, bizə yer lazımdır buradan yazmaq üçün. Bu belə. İndi isə başlayaq buradan new ertəyə görə bunu müəyyən etmək. Gördüyümüz kimi burada temperatur dəyişməsi baş verdiyinə görə, ona mən bunu da T şəklində yox, delta T şəklində yazmış olacağım. Yenə qeyd edirəm. Biz indi A-nı, AB-ni bizə A ilə əvəz eləyibsə, başlayıram indi AB olan aralığımıza baxmağa. AB aralığımız da bizim buradır. Belə, indi A-dan B-yə kimi dəyişməmiz baş verdiyinə görə, onda yazıram belə. New air delta T. Bax, bu delta T'nin açılışı belə olacaq. New air hansı hissələrin dəyişir? B və A nöqtəsi. A-dan B-yə gəldisə, B bizim son halımızdır. A isə bizim başlanğıc halıdır. Həmişə nəyəsə delta açılışı olanda sondan başlanğıc çıxır. Yəni B-dən A nöqtəsinin temperaturunu çıxacaq. Və indi yerləşdirək. New air durur yerində. B nöqtəmizin temperaturu gördüyümüz kimi T0-dan ibarətdir. Yerinə T0 yazıram. Və A nöqtəmin temperaturu isə 0,5 T0-dır. Belə. Sonra da buradan da sadələşdirirəm. Deməli, 1 T0-dan 0,5 T0-ın çıxanda bu eləcəkdir 0,5 T0. Gəl elə bunu aşağıdan yazaq. Bərabərdir. New air 0,5 T0. Bəs bu 0,5 nə deməkdir? 2də 1 deməkdirmi? Yəni T0 bölünsün 2 deməkdir də belə. İndi belə çıxır ki, mənə bax bu AB işimizi A ilə əvəz elətdirib. Deməli, mən harda new air T0 bölünsün 2 görəcəmsə, onu mən 1 A ilə 2 A ilə əvəz etmiş olacağım. Bu qədər. İndi isə CD aralığımıza baxıram. Deməli, CD aralığımıza baxıram. Gəl biraz buradan onu bu yana yazaq ki, yerimiz olsun bizim. CD aralığımızın işini taparamsa, yenə eyni düstur yazıram. New air delta T. Buranı silirəm. CD olan aralığımıza baxacağım. C-dən D-yə kimi gedilən tərəf D bizim bu hissədir. C tərəf bizim başlanğıcımız, D hissə bizim sonumuzdur. Biz həmişə deltaların açılışlarında sondan başlanğıc çıxırıq. Ona görə new air, bu sonumuz bizim D-dir, başlanğıcımız da C-dir. D-dən C-ni çıxacaq və yerləşdir. New air bunlar sabit hərfdir. Bunlara qiymət qoymağa ehtiyac yoxdur. Və D nöqtəmin temperaturuna baxıram. D nöqtəmin temperaturu 1,5-dir. C nöqtəminki də nə qədərdir? 3T0. Deməli, belə yazıram. 1,5 T0-dan çıxıram. 3T0-ımızı 1,5-dən 3-ünü çıxanda bu mənfi 1,5 eləyəcəkdir. Onda bunu belə yazıram. Mənfi 1,5 new air T0. Bu 1,5-i də mən 3 bölünsün 2 şəklində yaza bilərəm. Yəni 2-də 3 ya da belə yazıram. 3 bölünsün 2 şəklində yazaram. İndi bura bir dənə fikir ver. New RT0 bölünsün 2. Bizə bunu nə ilə əvəz elətdirmişdi? A ilə əvəz elətdirmişdik. Deməli, onda bunun bu hissəsi də bir A-dan ibarətdir. Önündə də mənfi 3 A-sı var. Bax, buradakı mənfi 3 A-sı var. Bunu da bura urcuq edirəm. Elədir mənfi 3A. Deməli, biz nə tapdıq? CD nöqtəmizin işini, CD hissəmizin daha doğrusu işini mənfi 3A tapdıq. Və indi gətirəm bunu, bax bu CD nə qədər tapdım? Mənfi 3A tapdımı? Yazmışam. AB işimiz bizim nədir? Gəl elə bunun yanından yazaq. Deməli, AB işimizi bizə A ilə əvəz elədi. CD-ni də tapdım mənfi 3A. Bunları da toplayanda bu da eləyəcəkdir mənfi 2A. Və bu sualımızın cavabı burada olacaq B variantı. 39-cu sualı yazmamışdan öncə bu hissələri silək. Deyir ki, bizə uyğunluğu müəyyən edəcək. Verilmiş kütləli ideal qazın təzyiqinin temperaturdan asılılığı var. MN hissəsinə birinci baxıram. İstərsən gəl MN hissəsinə baxmamışdan öncə buralara silək ki, bizə yorucu gəlməsin. Temperatur xəttini gördün belə. Emin isə onun üzərinə perpendikular şəkildə gəldi. Deməli, bura nə uyğundur? Temperaturumuz dəyişmir, konstantdırsa, daxili enerjimiz də sabit olacaq. Amma delta U'muz bizim sıfıra bərabər olacaq. Sonra buradan oxa fikir ver. Oxu neyinir? Üzü yuxarı gedir. Bu oxu götür, təzyiq xəttin üzərinə sürüşdür. Görəcəksən ki, təzyiqin artır. Təzyiq artarsa, bunu belə yazdıq. İndi görək bura biz nəyi yerləşdirə bilərik burada?
Heç təzyiqlə əlaqəli bir bilgi yoxdur. Daxili enerjimizin dəyişməsi sıfırdır. Amma daxili enerjimizin özü dəyişmir. Bu delta dəyişmə deməkdir. Delta U-nu pis yazmışam, qoy bunu aydın yazaq. Delta U delta U sıfırdır. Amma sadəcə U, daxili enerjimiz dəyişmir. Daxili enerjimiz dəyişmədiyindən onda birə C variantına yazacağıq. Elə buradakı cavab bu qədərdir. İndi isə MN hissəmiz bitdiyinə görə NL hissəsinə baxaq. Buraları hələ ki gəl silək. Burada olur bizim NL aralığımız. İndi təzyiq xəttinə fikir ver. Təzyiq xəttin şaqulidir. Bu isə ona perpendikulyardır. Deməli, burada isə təzyiqimiz bizim dəyişməyəcək, P konstant olacaqdır. Sonra temperatur xəttinə fikir ver. Temperatur xəttin isə üfüqü sağa doğru gedir. Bax, bu oxun başlığı ilə bu oxun başlığı eyni istiqamətə gedirsə, bu temperaturun artmağı deməkdir. Temperaturumuz bizim artırsa, deməli, daxili enerjimiz də artmış olacaqdır. Yəni, bax, dediyim kimi, bu xətti götür, köçür temperaturun üzərinə. Görsən, sıfırdan uzaqlaşanlar artır. Deməli, burada temperaturumuz artır. Buna görə bura temperaturun artanı, bu NL hissəmizə A variantı uyğun gəlir. Başqa heç nə uyğun gəlmir. Sonra indi baxıram, hansı aralığımıza, LM aralığımıza. Onun üçün buraları da silək getsin. Yaxşı, indi bu LM aralığına gəlib çatdıqsa, nə təzyiq sabitdir, nə də temperatur sabitdir. İkisi də dəyişirlər. Bu nəyə əsasən elə idi? PV bərabər T qısa şəkildə düsturumuzun yazılışı P ilə T-yə baxanda bir-birindən düz asılıdır. Kənarda qalan hərf həmişə sabitdir. Yəni, bax, bizim burada V-miz konstant olduğundan görə həm qazın gördüyü iş, həm xarici qüvvələrin işi hamısı sıfıra bərabər. Yəni, qaz iş görməyəcəkdir. Bax, bu aralığımıza D-ni yazmış olacağam. Qaz burada iş görməyəcəkdir. Daxili enerjimizə baxaq indi buradan. Bax, bu ox neynir? Üzü aşağıya doğru gəlir. Yəni, getdikcə həm təzyiqin azalır sənin, həm də temperaturun. Temperaturun da azaldığından onda daxili enerjimiz də bizim azalacaq. Axı, bunlar bir-birinə düz asıdır. Çünki düstur necə idi? 2-də 3 niyə RT deyil? Temperaturun azalırsa, daxili enerjin də azalacaqdır. Onda bura azalan D getdi, bir də nə getdi? B getdi. Y-də isə deyir ki, qazın molekulaların sayı artır. Molekulların sayı dəyişmir. Bu sabitdir. Klapeyron tənini bir dənə yazaq. PV bərabər kiçik kim bölünsün böyük kim RT-dir. Bax, bunlar bizim makroskopik parametrlərdir. Bunlar izoproseslərə görə dəyişir. Qalan sarı rəngi saldıqlarım dəyişməyəcəkdir. Sonra bunun kiçik kim bölünsün böyük kimin yerinə maddə miqdarı yaza bilərəm. Maddə miqdarının da içində burada nə var? Say var. N bölünsün N Avogadro var. Yəni, belə də yaza bilərəm bu düsturu. Bu fiziki əməklərin heç biri gördüyünüz kimi, heç biri dəyişməyəcək. Ona görə say burada artmayacaq, yəni dəyişməyəcəkdir. Bu, heç birinə yəni uyğun gəlmədi. 1C, 2A və 3B D-dən ibarətdir. İndi 40-cı sualda da yenə uyğunluğu mənidəki təzyiqlə temperaturu veribdir. M-in hissəsinə birinci baxıram. M-in hissəsinə baxıram. Sonra hələ ki, gəl buraları yenə silək. M-N aralığımızda nə baş verəcəkdir bizim? Təzyiq xəttin belədir və bu isə təzyiqə perpendikulyardırsa, bu təzyiqin dəyişməz sabit olmağını verir bizə. Sonra baxırsan buradan sən hansı xəttə? Temperatura. Temperaturun xəttin oxu sağa doğru gedir. Bu oxunun əksdir. Bu isə temperaturun azalmağıdır. Çünki köçürsən bu xətti onun üzərinə, temperaturun sənin dəyişmə, üzr istəyirəm, azalacaqdır. Temperatur ilə də daxili enerji düz asılı olduğuna görə daxili enerjimiz də azalacaq. Onda bura isə gələn uyğun cavabımız daxili enerji azalacaq. Yəni, birə buradan B variantı uyğun gəldi. Başqa heç bir şərt uyğun deyil. Sonra indi isə baxıram. Digər aralığımıza, N-L aralığımıza buranı götürürəm. Onda digər yanlarımızı silək buradan. Aha, indi mən L aralığımızı görürəm. Burada yenə deyirəm, nə təzyiq sabitdir, nə temperatur. Hər ikisi dəyişirlər. Ona görə biz də bunu PV bərabər T düsturuna görə yazsaq, qısa şəkildə də düsturumuzun yanında T ilə düzdür. Onda iştirak etməyən hərf var V. Bax, bu V-nin konstant olmağıdır. Əgər həcm sabitdirsə, burada işlər görülməyəcəkdir. Bütün işlər gedəcəkdir sıfıra. Qaz iş görməyəcəkdir. Çünki qaz iş görmürsə burada, bura uyğun gələn cavabımız D variantı götürəcəyik. Sonra temperatura baxanda, bax, temperatur xəttinə fikir ver, ox neynir? Sıfırdan uzaqlaşır. Bu isə deməli temperaturun artmağıdır. Temperatur artırsa,
Daxili enerjimiz 2-də 3 RT olduğundan temperaturla düz asılıdır. Deməli, daxili enerjimiz də bizim artacaqdır. Onda bura A variantını da götürəcək. 2-yə AD uyğun gəldi. İndi LM aralığına baxıram. Buranı silirəm. LM aralığımız da bizim bu hissədir. Buraları da silək getsin və yerləşdirək LM tərəfimizi. Və nə görürəm mən? Mən görürəm ki, bizim buradakı temperatur xəttimiz üfüqüdür və bu xətt ona qarşı kimi perpendikulyar gəlib bunu kəsir. Dedik, belə olanda temperatur sabit olacaqdır. U-muz konstant olacaqdır. Delta U-muz da sıfırdır. U-nun konstant olmağı daxili enerjimizin dəyişməməsidir. Delta U isə enerji dəyişməsinin sıfır olmağı deməkdir. Deməli, U-muz bizim daxili enerjimiz sabitdir. Dəyişmir, yəni. Daxili enerjimiz sabit qalırsa, onda bura C variantı uyğun gələcəkdir. Qaz molekularının sayı, bunu bayaq 39-da daha dərin izah etdik ki, bunlar dəyişməyəcəklər. 1B, 2AD, 3 və C-dən ibarət olur. 41-ci suala baxaq. Deməli, verilmiş kütləli ideal qaz üzərində gedən proseslər üçün uyğunluğu müəyyən edək. İzotermik genişlənmə. Bax, indi birinci şərtimizi kənardan hamısını bir-bir aydın şəkildə yazmağa çalışaq. İzotermik temperaturun dəyişməz olmağı deməkdir. Genişlənmə sözünün mənası həcmin artmağı deməkdir. Temperaturun dəyişmirsə, daxili enerjin də sənin sabit olacaq, amma delta U, yəni enerji dəyişməsin isə sıfıra bərabər olacaqdır. Bunlara görə indi görə hansı cavabımızı biz götürə bilərik. A variantı deyir, qaz müsbət iş görür. Bəli, həcm əgərlərim artarsa, onda qazın gördüyü iş də müsbət olacaqdır. Amma xarici qüvvənin işi həmişə həcmlə tərs tutar, o azalacaqdır. Qaz müsbət iş görər, birə A variantı uyğun gəldi. Yazdıqca bunların variantları rəngliyim ki, yəni fikrimiz orada yayılmasın. Qaz xarici mühitdə istilik müəyyən təcrid olunub. Bu heç ümumiyyətlə uyğun gəlmir. Bu adiabat prosesdir ki, bu nəzərdən çıxarılıb. C-də qazın sıxlığı azar, qazın sıxlığı artar. Deməli, həcm artarsa, B bərabərdir M bölünsün R olduğuna görə həcm artanda sıxlıq azalacaq. Çünki bunlar bir-birindən tərs mütənasibdir. Onda sıxlığın azaları biz bunun D variantını da birinci şərtimizə uyğun olaraq götürəcəyik. İndi qaldıq ikinci prosesimiz izoxlor qızma. İkinci prosesimiz izoxlor deyirsə V konstant olacaqdır. Heç bir iş görülməyəcəkdir. İşlər hamısı sıfıra bərabərdir. Qızma sözü isə temperaturun artımı deməkdir. Temperaturun artarsa, daxili enerjində 2-də 3 νRT olduğuna görə temperaturla bu düz mütənasib asılıdır. Onda daxili enerjində artmış olacaqdır. Buna uyğun gələn cavablarımızı götürək. Deməli, qaz iş görmür. Deməli, bura C variantını götürəcəyik və başqa heç nə uyğun gəlmir bura bu qədər. Sonra indi isə baxaq buradan biz üçüncü şərtimizə izobar soyuma deyir. İzobar sözü təzyiqin sabit olmağıdır, P konstantdır. Soyuma isə temperaturun azalmağıdır. Dedik ki, temperaturla daxili enerji düz asılı olduğuna görə temperaturumuz bizim azalırsa, daxili enerjimiz azalmış olacaqdır. İndi baxaq, daxili enerjimiz azalır. Belə bir cavabımız yoxdur bizim. Amma burada qazın sıxlığın artıb azalan tərəfi var. Deməli, yaxşı belə götürürük. Temperaturla həcm düz asılıdır. T bərabər PV olduğundan temperaturun azalarsa bizim onda həcmimiz azalır. Həcm azalır, buradan yazıram, bunu verməyibdir. Həcm azalırsa o zaman nə olacaq? V bərabər M bölünsün R olduğuna görə sıxlıq həcmlə tərs mütənasib asılı olduğu üçün onda sıxlıq artacaqdır. Və sıxlığın artan olan tərəfi Y variantını bura götürəcək ki, 1AD, 2C və 3C'dən ibarət olacaqdır. 42-ci sualımıza baxaq. Eyni suallardır. İndi burada yenə yazıram. Birinci şərtimizdə deyir izotermik sıxılma. İzotermik sözü temperaturun dəyişməzliyidir. Sıxılma sözü isə həcmin azalmağı deməkdir. Temperatur sabitdirsə U konstant olacaq, yəni daxili enerjin dəyişməyəcək. Amma delta U enerji dəyişməyən isə sıfıra gəlib bərabər olacaqdır. İndi gəl bunları tapmağa çalışaq. Bir də burada sıxlıq da verildiyinə görə
V bərabər M bölünsün R olduğu üçün sıxlıqla həcm tərs mütənasib asılı olduğu üçün sıxlığımız burada artacaqdır. Birinci şərtimizə bunları çıxartmış olduq. İndi oxuyaq. Bax, birinci şərti nə uyğun gələcəkdir? Daxili enerjim dəyişmir. Sonra qazın sıxlığı artır. Yalnız elə bu uyğun gəldi. 1-ə elə ancaq Y variantı uyğun gələcəkdir. İkinci şərtimizə baxıram. İkinci şərtimizdə isə deyir ki, izoxlor soyumu. İzoxlor sözünün mənası həcmin dəyişməzliyi deməkdir. Həcm dəyişmirsə, sıxlığı, həm konsentrasiya hamısı birdən sabit olacaq və qazın gördüyü işdə, xarici qüvvənin gördüyü işdə hər iki iş görülməyəcək, sıfır olacaq. Soyuma sözünün mənası temperaturun azalmağı deməkdir. Temperaturumuz isə bizim burada azalacaqdır. İndi isə başlayaq görək buna uyğun nə cavabı götürə biləcəyik biz. Qaz iş görmür, deməli bura C variantını götürəcəyik. Başqa nə uyğun gəlir ki, bura heç nə uyğun gəlmədi. Sonra üçüncü şərtimizə baxıram. Üçüncü şərtimizdə isə izobar qızma deyil. İzobar sözünün mənası təzyiqin dəyişməzliyi deməkdir. Yəni P burada konstantdır. Yazaq, təzyiq dəyişməyəcəkdir. Qızma sözünün mənası temperaturun yüksəlməyi deməkdir. Temperaturumuz yüksələndə T bərabər PV olduğuna görə həcmimiz də bizim artacaqdır. Həcm artdığından V bərabər M bölünsün R olduğuna görə onda sıxlıq da azalmış olacaqdır. Bunlara uyğun müqayisələrimizi tapdığımız üçün indi cavablarımızı axtara bilərik buradan. Deməli, həcm artırsa, təbii ki, burada qaz müsbət iş görəcəkdir. Amma xarici qüvvənin işi mənfidir. Qazın işi belə götüründə həmişə artdırıqdır. O həcmi düz asılıdır. Həcm artarsa qazın işi müsbət olacaqdır. Onda bura A variantını götürəcəyik. Qazın sıxlığını da tapdı ki, bu da azaldı. Bu da azalırsa onda bunu da D variantını da bura götürəcəyik. Amma istilikdən təcrid olunmuş proses bu ikinin sıfır olmağıdır. Belə bir prosesin adından bizdən danışılmadığı üçün B variantını çıxarıb, ümumiyyətlə bu proqramdan çıxarılıb bu proses. Cavablar nəyə uyğun gəldi? 1Y, 2C və 3AD-dən ibarətdir. Ümid edirəm, əziz izləyicilər, izahlar sizə aydındır. Belə videoların davamlı şəkildə gəlməyini istərsinizsə, mənə dəstək olaraq kanala abunə olub, videonu bəyənib və həmçinin paylaşa bilərsiniz. Növbəti izahlarda görüşmək ümidi ilə sağ olun, Allah amanında.